izleyicilerimiz, yine de hoş gördük her birinizi Şubalan'la. Ne vaxt gəlirəm Şubalan'la, ne vaxt gəlirəm bu mebel salonuna, həqiqətən də bax belə hoş qarşılama. Ən gözəl əhval-ruhiyyəm onda olur ki, bax burada gözəl mebellər var, alıcılar var. Alıcılar varsa demək tələbat var, demək burada keyfiyyət var. Burada Güləriz Kursamal var, həqiqətən də. Əziz tamaşaçılarımız, indi təqdim etdiyimiz bu gözəl yataq dəsti bilirəm ki, bir çoxlarının arzusudur. Çünki model olaraq, hətta bizim çəkilişlərimizdə məşhurlar da olub. Bir çox məşhurlarımız, hətta Mətanət xanım İskəndərlinin ən çox sevdiyidir modeldir. Dastan yataq dəsti. Elə adı, artıq adını deyən kimi məlum. İndirimləriniz var, qiymətləriniz münasibdir. Bəli, qeyd edim ki, bu gördüyünüz mebel çox gözəl mebeldir və çox münasib qiymətlidir. Mebelə daxildir nələr? Mebelə daxildir 2 tün var. Bəli. Taxt. Taxt önü. Belə çox gözəl, rahat bir bufik, balaca, rahat, yığcam. Yəni bunu divan kimi də ayrıca istifadə eləmək olar. Və belə taxt önü kimi də istifadə eləmək olar. Gördüyünüz bu güzgü. Bu güzgüsü. Çox maraqlı bir modeldir. Arxa hissəsində də rəfləri var. Göstərək bir izləyicilərimiz baxsın. Baxın, belə arxada rəfləri var. İstədiyiniz orada aksesuarlarınızı, kosmetik vasitələrinizi rahat-rahat yerləşdirə bilərsiniz. Və ən əsasdakı bunu gördüyünüz İçini də göstərək. Çox genişdir, rahatdır. Bəli. Mən bu modeldə üstünlük verdiyim bilirsən nədir əzizim? Bax, Lətifə xanım. Mənim qızım adı Lətifə deyə, ona görə də Lətifə adı mənə çox olmadı. Bax, mənim bu modeldə ən sevdiyim odur ki, rəflər burada çöl tərəfdəndir. Yəni, kupenin qapağına altında deyil. Məsələn, gəlirik bir əşyamızı götürmək istəyirik. Məcbursan ki, bu qədər kupeyini açıb götürəsən o əşyanı. Amma baxın, rəflərin qapaqları üst tərəfdədir. Bəli. Baxa bilərsiniz. Ne İçərisi gözəl. Çox genişdir, rahatdır. Çox gözəl. Bəli. Demək, göstərim. Asan. Bəli, rəflər ayrı-ayrılıqda çox gözəl, çox geniş. Bəli. Woodbaker mebel salonunun, Woodbaker mebel fabrikinin bu möhtəşəm dastan, yataq dəsti həqiqətən də istər cihizli üçün, istər yeni evə köçən ailələr üçün ideal bir seçimdir. Odur ki, mütləq bax bu mebeli, mebellər axtaranda bu mebelə də baxmağı yadınızdan çıxarmayın. Gördüyünüz bu yataq dəsti saray yataq dəstidir və ən gözəl mebellərimizdən biridir. Buyurun, baxa bilərsiniz. Çox gözəl bir mebeldir. Burada qızılı işləmələr, gördüyünüz kimi belə elə gözəl bir bronz. Sanki qızılı ilə bronzun qarışıqlığıdır. Bax, baş hissəsində işləmələri görürsünüz. Taxtında da baş hissəsi yumuşaqdır. Mən ona çox önəm verdim. Yəni, fərqli bir modeldir, gözəl bir model. Bəli, fərqli bir model, gözəl bir model. Çatdırılma, quraşdırılma pulsuz. Qiyməti neçə olsa yaxşıdır. Çox münasib bir qiymətdir. 1452 manat, əziz izləyicilərim. Həqiqətən də baxın, kupesi də gözəldir, genişdir. Bir baxın, eyni nə qədərdir. Geniş bir kupesi var, həqiqətən də. Açılmasa da, içərisində baxa bilərsiniz. Baxımdan. Bu mebelə nələr daxildir? Mebelə daxildir yataq, dolab, 2 tumba və gördüyünüz bu gözəl termin. Bəli. Və görürsünüz, burada da Swarovski daxılı. Belə gözəl aksesuarlardan da istifadə olunur. Gözəl mebeldir. Qiyməti də çox münasib. Deyirəm ki, əziz izləyicilərim, divanda bilirsən nə işləyini verirəm. Ən çox, bax, gəlirsən evə, İstəyirsən ki, rahat bir yerdə oturasan. Divan da rahat olmadısa, da o evin rahatçılığı yoxdur. Evin rahatçılığı gözəl divandır. Həqiqətən, burada da baxın, nə qədər bol çeşitli divanlar var. Hamısı da bir-birindən rahat. Qiyməti çox münasibdir. 845 manatdır. Və bir də qeyd edeyim ki, parçası çox gözəldir, rəngi də gözəldir. Və bir də xanımlar üçün qeyd eləmək istəyirəm ki, çox rahat və asan şəkildə təmizlənir. Həqiqətən, baxın xanımlar, iki tərəfi bazalıdır. Ya, rahat, geniş yatağı çevrilir. Rəngləri, baxın, burada istədiyiniz rəngləri seçim edə bilərsiniz. Sifariş edirsiniz, hətta telefonla belə sifariş edib evinizə qədər çatdırılması var. Nə gözəl. Düşünməyin ki, Woodbaker mebel salonu Şüvəlandadır. Yəni,
Bunu düşünmeyin. Woodpecker mebellerini elde etmek istiyorsanız sadəcə zəhrun. Çatdırılma var. Çatdırılma, bəli. Bak, ne güzel. Çatdırılma da, quraşdırılma da təmənnasızdır. Bu qeyd elədiyiniz imkanlar çok münasib bir qiymətdir. Cəmi 845 manatdır. Elde edə bilərsiniz. Ve nihayet, xanımların vazgeçilməzi mətbəx mebelləri və istənilən dizaynda, istənilən qiymətdə 230 manatdan başlayabilirsiniz. Ve qeyd edeyim ki, istənilən rəngdə sifariş edə bilərlər. Nə rəng istədilər, yəni var. Ne güzeldir. Baxın əziz xanımlar, indi xanımların bir çoxları üstünlük verirlər sadə amma şık modellərə. Burada baxın, açılmaları da çok maraqlıdır. İçləri de çok genişdir, rahatdır. Genişdir, rahatdır. Doğrudan da. Xanımlar, baxın üst tərəfdən heç bir tutacaq yoxdur. Elə sadəcə, baxın, alt hissədən belə açırsınız. Yəni, biz vitrində bu modeli göstəririk, amma kataloqlardan və yaxud da ki, zövqünüzə uyğun istədiyiniz modelləri, yataq dəstləri, qonaq dəstləri, dəhliz üçün kupelər, dəhliz üçün mebellər, yəni nə istəyirsinizsə mebel sahəsində A'dan Z'yə Koç mebeldən sipariş edə bilərsiniz. Çox münasib qiymətlərə çatdırılma, quraşdırılma da ödənişsizdir. Nə gözəl, əziz izləyicilərim. Sizi mən illərlə qazanmışam, sizin hörmətinizi, sizin dəyərinizi və məsləhət bilmədiyim yerə həqiqətən sizi dəvət eləmərəm. Məsləhətdir. Şubalanda Damlan mebelin mebelləri və yaxud da ki Woodpecker mebel fabrikinin mebellərini rahatlıqla əldə edə bilərsiniz çox münasib qiymətə. Məsələ bu Damlan mebel salonundan, hansı ki Damlan mebel fabrikinin rəsmi mağazasıdır. Ən gözəl mebellər çox münasib qiymətə sizin olsun. Və ən əsas da münasib qiymətə keyfiyyətli bir mağaza deyiləcəklər. Təşəkkürlər, Lətfə xanım.